Ayrılığın ovcunda bir əlvida sözü yarpaqlayır. Axın başdaşı kimi soyuqdur. Ürəyimdən düşüb getdin. Hələ də gözlərimdən ayaq səslərin tökülür. Bu soyuq havada bir ovuc həsrət də yoxdur ki, adam üşüsün. Adım kibrit çöpü tək söndü dolağımda. Səni unutmaq istəyirəm. Xatirələr daşa basır yaddaşımı. Küçənizin ətəyi bomboş idi, bu daşlar hardandı. Bir əlçim təbəssüm bir, bir vağzalı havasının göz yaşlarını silim. Daha səbir kəndiri üstə yığmağa bir şey yox. Sənsizliyi yaylıq kimi sərdim adın üstə. Gözlərim xatirə dəftəridir, oxuma. Göz yaşlarını silə bilmərəm. Əllərimi unutmuşam bir qadının saçlarında.